xahiş edirəm bütün böyüklərdən, bütün bizə baxanlara xahiş edirəm, mənə bir kömək darıq edin. Mənim 4 uşağım bu günü otaqda nətər yaşasın. Kanalımıza müraciət edən Yevlax rayon sakini Gözəl Məhərrəmova bildirir ki, 4 uşaq anasıdır. Uçuq Sökiyevdə ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, bir müddət sosial yardım alıb, vaxtı bitdikdən sonra isə yenidən müraciət etdikdə ona dəfələrlə rədd cavabı verilib. Çarəsiz durumda qalan vətəndaş kanalımız vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahib Babayev, aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edərək ona yardım edilməsini xahiş edir. Bax, belə bir vəziyyətdə yaşayan 4 uşağın, deməli, 2 il bundan qabaq biz bu çəkilişi elədik. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri gəldilər, ailəyə baxdılar, baxış keçirdilər. Sağ olsun Sahil babayıb, yəni insan bəzən haqqı da deməlidir. Göndərdi nümayəndəni, baxdılar və sosial yardımın təyin elədilər. İndi 2 il tamam oldu, sosial yardım dayandı. Və başladılar yenə 300 dəfə göndərmişsiniz, imtina gəlir. Bax, imtina bu ailəyə gəlir. Bax, zəhmət olmasa, əvvəlcə evin vəziyyətini çək. Bax, imtina bax, bu ailəyə gəlir, bax, bu vəziyyətdə yaşayan. Bax, bax, bu vəziyyətdə yaşayan ailəyə imtina gəlir. Bax, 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 belə bir vəziyyətdə yaşayan ailəyə sosial yardımdan imtina gəlir. Bax, görürsünüz, bura buralıb ki, bax, görürsünüz, bu formadakı ev uçmasın. Bax, bu şəraitdə yaşayan, keçirəm ki, bax, yəni ki, o biz bəzən deyilə koronavirusa mübarizə zədə aparır. Bax, belə bir yerdə yaşamağın özü xəstəlikdir. Bax, belə bir evdə yaşamağın özü belə bir xəstəlikdir. Bax, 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 hansı dövrdür. Baxın, gəl buraxam. Bax, belə bir vəziyyətdə yaşayırlar. Gəl. O vaxtı mən xatırladım ki, qazını belə biz çəkdirdik. Yəni, insanlar pul toparladı, bu ailəyə qaz çəkdirdi. Sosial yardımı yollan vaxtı bitir. Neçə dəfə də aparmışam, at qaz gəlibdir, 3-4 dəfə. Səbəbsiz. Səbəbsiz. Nəyəsə bir şeyə görə deyirlər ki, yox. Deyir, desən fəl, burada da əməkdaşı qəstə. Bəli, onun yanına da getmişəm də. Deyir, o qəstən eləyir. Qəstən eləyir, nar. Deyir, mən düzəldə bilmərəm, gedin. Yürüm, neçə dəfə getmişəm, mən bu uşağımı harada eləyim, nə qalır? 4 uşağım var. 4 uşağım var, mən kimə? Mən bir dolama çörək tapıram, mən uşağıma verib yeməyə. Sizdən xahiş edirəm, bütün böyüklərdən, bütün bizə baxanlara xahiş edirəm, mənə bir kömək darıq eləyim. Mənim 4 uşağım bu günü otaqda nətər yaşasın. Mən böyüləm sizsiz, burada mənim uşağımı qorxuram ki, burada məni saxlamaq, yağışıram ki, mən qorxumla uşağımı orada-burada götürüb gizlədirəm ki, uşağımın üstünə düşüb yanı, yağış-yağış üstümüzə töküləcək. Sizdən xahiş edirəm, mənə kömək darıq edin. Bəs siz, deməli, DSMF-nin nümayəndələri dəvət eləmişsiniz, gəlin evimə bağış keçirin, bax, görün mən nə şərait yaşayıram, bax, mən belə bir şərait yaşayıram, özə qəbul gəlmişik, bax. Görsünüz da nə gündə yaşayam. Vətəndaşın evinə qəfil gəlmişəm. Boş çörək qab. Ay məmurlar. Bax, bu vətəndaşın belə vəziyyətə salırsınız. Bax, bu aidiyyatlı şəxsdə. Sizin də çörək qabınız həmişə boş qalsın. Balalarınızın gözü qonşuların çörək qabında olsun. Utanın, ne eləmirsiniz ki? Mən bax... 2 il sağ olsun, heç Sahil babayı doğrudan da mən ötən çəkdim, gəldi, dəstək durdu, yəni dəstək durdu, sosial yardım verdi, haqqım verdi. Qaynatanız ardı, gözləri görmürdü, rəhmətə getdi. Bəli, rəhmətə gedirdi. İndi yol, bir yoldaşın işləri orada dolanma olmur. Bir yoldaşım da onda, dolana bilmirəm, imkanım yox. Uşaqların da məktəbə getmir. Yox, getmir də. Nə alım, nətər elim yollayım, uşağa paltar yox, bir şey yox. Mən nətər yollayım bu uşaqları məktəbə. Uşaqların içində mənim uşaqlarım piyabır olmasın. Deyirəm ki, qoy evi yoxdur, otsun evində heç nə olmaz. Sizdən müraciət edirəm, Səhər baba evdən. Xahiş edirəm, mənim uşaqlarıma sosial düzəldir. Mənim uşaqlarıma mən çörək tapa bilməm, baxdırın. Mənim çörək qabında bir damcı çörək yoxdur ki, mən uşağıma çörək verəm. Körpə uşaq var, 7 yaşına gecən uşağım var. Aşsızdır. Mən bir daha Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri
Cənab dəyərli sahib abi ilə müraciət edirəm. Nə olar, xahiş edirəm, lütfən bu ailəyə dəstək olun, kömək edin. Sizin bir tapşırığınızla bir tikə çörək nətən gözlərin yaşını axıtmaq məncə nə bilmək. Söz tapmadım ki, Allah hər birinizə kömək olsun.